Стора на калитки. Раз, два. Пятый, выходи! Ukrayna müdafiəçiləri Donetsk vilayətində işğalçıların hücumunu dəf edib və düşmənin xeyli texnikasını ələ keçirib. Bu barədə Ukrayna Dəniz Piyadaları Komandanlığı məlumat yayıb. Məlumatda deyilir ki, bir tank, 2 PDM-3 və 1 BTR-82A məhv edilib. 1 PDM-3 və 1 BTR-82A isə qənimət götürülüb. Həmçinin evlərdə gizlənən Rusiya işğalçıları əsir götürülüblər. Это что? Руки вверх! Выше! Ползи! Вперед! На середину ползи! Сюда давай тоже ползи! Сюда, сюда! Команд, забираю! Сюда! Сюда! Руки вверх! Вверх руки подняли! На колени! Ползи! Кто-то еще есть там! Заминировали все оружие! Все, решать! Бегом! Бегом, ползи!